Hemen hörüzler, bak bak budur. Gene maddi medeniyet numuneleri, bak bak. Mehmet. Hemen bu suda. Ama az az daha fazla karga suyu. Keçmiş gələcəkdə xoş gördük sizi, hörmətli tamaşaçılar. Yenə arxaik torpağımızın, mayalı torpağımızın çox sayalı bir yerindəyik. Biz Köş dərəsindəyik. Zəyən vadisindən dağlara, üzü dağlara, dağlara, indiki Sarıtala inzibati ərazisi dairəsinə daxil olan kəndlərə yol alırıq. Ora çox bir sayalı yurdumuzdur. İnşallah qismət olar. Məramımız Haça qayayanı ziyarət eləmək, oradakı qaim qədim əhvalatları, əsatirləri möhtərəm tamaşaçıların necə deyim ki, bir daha diqqətinə, nəzərinə çatdırmaq istəyirik. Bura Köç adlanır. Bəzən də Köç dərə deyirlər. Arandan yaylağa, Şah dağımıza qalxan sürülər həməşə o Köçün ayağında peydər düşərgə salardılar. Və yuxarıdan qayıdan, qayıdış zamanı Şah dağından gələn sürülər də Köçün başında, biz hələ Köçün cəmi 2 dolayını qalxmışıq. Sonra Sovet hökuməti dönəmində burada yol çəkildi. Rəhmətlik o vaxt Tapdıq Həsənovun adınla bağlayırdılar bunu. Yəni onun dövründə o Raispalkom deyirdilər, rayon icraiyyə komitəsi sədrinin mavini idi. O Köç yolunun işlənməsi o vaxt ötən əsrin 60-cı illərin axırı, 70-ci illərin əvvəllərində orada onun adından bağlandı və Köç işləndi. İndi maşallah xırda maşınlar da çıxır. Bizim belə deyim, UAZ tipli maşınlar da əsasən də elə bayaqdan, elə bir ucudan daşlanıb maşınlar gedir. Bu Niva maşınları. Və bura tarixi bir bulaqdır. Bu tarixi burada bulaq var idi və bunu da deməli Ələhbərov vali Murad oğlunun xatirəsinə Ehsan bulağı düzəltdiriblər evlatları. Qoy həməşə bax belə abad yerlərimiz, bir hor dincini almağa, istirahət eləməyə. Biz indi maşınımızı aşağıda saxladıq, mini maşınımızı vilayət Qaraqoyunlunun, vilayət Musayevin maşını çıxası olmadı. Mühüddin Sadıq oğlunun xahiş elədi ki, bizim bir əziyyətimizi çəksin, o dağların qoynuna aparsın. Bax, burada bir hor dincəlməyə, istirahət eləməyə. Bir gözəl bir yerdir. Bax, belə bunu düzəldənlərə əhsan olsun, halal olsun. Tək bir, balacana bir su damarımızda, su qaynağımızda belə abadlaşdırılsın, insanlarımıza xidmət eləsin. Hörmətli tamaşaçılar, bax, bu yayın bu vaxtı olmasına baxmayaraq, çox duman, çən, çiskin və çəkiliş üçün də çox əlverişli havadır. Baxmayaraq ki, bizim baş operatorımız Rauf Alakol, ondan sonra Fahir Səmədoğlu əziyyət çəkirlər, istənirlər. Ancaq indi də bu çəkilişin ən belə ideal vaxtlarından biridir. İşığın tənzimlənməsi çox asandır. O da onu göstərir ki, o ziyarətçisini gözləyən, o necə deyim, bizim o sayalı torpaqlarımız bizə bax belə şərait yaratdı ki, bugün biz məhsuldar işləyə bilək, hörmətli tamaşaçılarımıza istəkli o izləyicilərimizə bu yurdumuzun özəllikləri haqqında, axar-baxarı haqqında, əsrarəngiz, ecazkar təbiəti haqqında, gözəlliyi haqqında hər tərəfli məlumat verə bilək. Ya Allah, gedək yolumuz açıq olsun, xeyri uğurlu olsun. Ya Allah. Ya Allah, gedək. Hörmətli tamaşaçılar, bu gözəllik qarşısında, bu 21-ci əsrdə, valla adam söz tapa bilmir. Bilmirsən ki,
nə deyəsən, nə danışasan, necə vəsf eləyəsən, necə bu ərz hallarını çatdırasan ki, ay Rauf Alakollu, bu qarşıdakinə, bu tamaşaçıya da bir canına bizi kimi hopa bilə. Axırıncı hüceyrələrinə qədər bu saat hava işləyir. Hava işləyir, mənim özümlə götürdüyüm bu montajçı deyil, bu belə qələm yoldaşımız bu Mahir Məxmərsəs deyir ki, ay Allah, nə gözəl yerdir, deyir bura, ay Allah, nə gözəl yerdir. Doğrudan da gözəlliklərə şahidlik eləyən, gözəlliklər məskəni olan bizim bu dağların başında bərqərar olan Sarıtala, indiki Sarıtala kəndinin həndəvərlərindəyik. Köçü qalxdıq və çox çətin qalqlardır. Buradan demək olar ki, bax bu köçün başında, bax burada düşərgələr salınardı, köç kömbələri pişirilərdi, sürülər də bir hor burada, daha doğrusu bir gün arxaşlanardı və o köçün ağırlığı, o köç yük barxanaları, farmaşlar, qavqarlar, o araba yolu da sonradan sonra olub, qabaqlar araba yolu olmuyor, belə sürütmə yolu olub, sal yolu olub. Bəli, bu gözəlliklər məkanıdır və o dumanın, çənin altında, aşağıda Əhmədivadın evləri görünür. Və yanıqlının Xınna dərəsinə açılan səmtdədir, mənim sol əlimdə Xınna dərəsinə açılan səmtdir. Sağ əlim isə bizim Sarıtalanın o kəndləridir, tarixi kəndləridir. Çox böyük, belə gözəl torpağımızdır. Vətənimizi, bu torpağı bizə əmanət qoyub gedənlərə, yadigar qoyub gedən kişilərə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bizi qarşıda hələ çox sürprizlər gözləyir, gözəlliklər gözləyir. Gedək yurdumuzun o atlas çəmənini, o gözəllikləri canımıza hopdurmağa çalışaq, gözümüzü doyduraq. Bu 21-ci əsrdə, bu streslərin baş alıb getdiyi bu əsrdə bir az cənə ruhumuz dinclik tapsın. Bəli, hörmətli tamaşaçılar. Yurdumuzun bu əsrarəngiz təbiətinə səyahətimiz davam edir. Biz Dundar ərazisindəyik. Yeri hali Dundar deyir, ancaq yazılışda Dondar kimi verilib. Ancaq bu yeri cəmaat Dundar deyir buraya, Dundar deyir. Sarıtalanı keçdik, Dundar. Bu Cüyür dağının, bax bu üstündə dayandığım, bura Cüyür dağıdır, bu meşəlik. Cüyür dağı, Dundarın bu gözəl evləri, o uca Öküz dağı və müqəddəs Haça qayamıza yön alırıq. Hə, bəli, burada qeyri-adi toponimlər var. Bax, Suadaqdır, Maral cırımdır, Maral dağıdır və ondan o tərəfdə imarat deyirlər. Həqiqi də öz axarı, baxarınla, səfasınla, gözəlliyinlə imarat dağı. Adam ayrıla bilmir, bu gözəllikdən də doya da bilmir, ancaq yolcu yolda gərək gedək o gözəlliklərə. Şahidlik eləyən qaim qədim və uludan ulu torpağımıza, Haça qayamıza, ya Allah. Bəli. Hörmətli tamaşaçılar, ziyarətimizə Haça qayaya, zirvələr zirvəsi, müqəddəs Haça qayaya yaxınlaşmaya dayıq. Birdən-birə bu dərədən, bu Xınna dərəsindən, bu
qərifli deyək də, qərifli isə Şamlıqdan, isə Kətdən, isə Xandan, Uşaqdan o qalxan bir əlçi çən, duman düz dünüyü başını ötdü, dağları başını ötdü. Allah bilən məsləhətdir. İnşallah, inşallah qismət olar, qismət olar bizim məramımız pak məramdır. İnsanlara bu müqəddəs yerimizi, ziyarətimizi belə pak niyyətlərdən, ülvi hisslərdən çatdırmaq niyyətini qarşımıza qoymuşuq. İnşallah, inşallah bu duman çən gedər və ziyarətimizin də bir hüsnü cəlaləsini də, hüsnü cəlalə Allahın mübarək adıdır. Bəli, hörmətli tamaşaçılar, uzun sürən yolculuğumuz, mən nəfəsimi çətinlikdən alırım, duman, çən bizi elə təntitdi ki, hə, gəldik. Mən, hörmətli tamaşaçılar, yol boyu arzulamışdım, sidq ürəkdən edilən duaları hörmətli operator, mənim tüklərim artıq biz-biz olur. Gələn duman, çən o arzuladıq ha, tərsinə qayıtdı, fikir verdin mi? Ziyarətini gözləyən və sidq ürəkdən edilən dualar müstəcəb olur həməşə. Bax, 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 bax. Fikir ver, ay qardaş. Bax, bax, dala qayıtdı. Bəli, hörmətli tamaşaçılar, bizim insanların, təkcə toz insanlarının yox, Gədəbəy insanlarının yox, cəmi Qərb Azərbaycanın, cəmi İslam dünyasının tapındığı çox müqəddəs bir ziyarətgahdayıq. Biz Haça Qaya, zirvələr zirvəsi Haça Qayadayıq. Haça Qaya Cənab-ı Əlinin adınla bağlıdır. İslamın şiiri pənahı Cənab-ı Əlinin adınla bağlıdır. Və bizim yerin insanların inancına görə buraya Cənab-ı Əlinin ayağı dəyir. Cənab-ı Əlinin adınla bağlıdır. Hörmətli tamaşaçılar, keçmiş gələcək olaraq biz gəldik, çıxdıq buraya. Bu kitabı da mən elə gətirdimdir. Bu müqəddəs məkanlara bir, necə deyim ki, bunun bir... dəysin, bunun da bir aurası, haləsi, hopsun inşallah götürərik söhbətimizi mən davam elətdirmək istəyirəm. Bəzi əksər İslam tarixçilərinə görə Cənab-ı Əlinin ayağı güya ki, bu Azərbaycana dəyməyibdir. Bu tarixdir, salnamə də göstərir, tarix də göstərir ki, həqiqətən də güya ki, həqiqətən Cənab-ı Əli olmayıb burada. Ancaq müqəddəs kitabımız Qur'anı kamil dərindən öyrənməyə başladıqca görürsən ki, orada teyyul məkan, teyyul zaman, teyyul ərz gedir. Yəni seçilmişlər, Allahın sevdikləri seçilmişlər o bir anda bir neçə yerdə ola bilirdi. Bunlar üçün zaman Allahın əlində nədir? Allah istəsə, budur. Allah istədi bizim o ziyarətimiz inşallah o pah niyyətdən gəlmişik bu ziyarətimizi də eləyib və hörmətli tamaşaçılarımıza, möhtərəm tamaşaçılarımıza bu möcüzəni, bu Allah-u Teala'nın o möcüzəsini, Haça Qayamızı inşallah göstərə bilərik. Bəli, Allah istəsə, nədir o seçilmişlərini bir anda bir neçə yerdə eləyə bilərdi və sonuncu dinimiz, İslam ki, müxtəlif o təqiblərə məruz qalırdı, İraq bu müqəddəs məkandan elə burayla da bağlıdır, yezidlər tərəfindən, məsələ, təqibə məruz qalırdı, bütpərəslər, digər İslamı qəbul eləməyən qövmlər tərəfindən və onda Cənab-ı Əli də burada bu insanların, bu yerin, bu torpağın insanlarının dadına gəlmişdi və bizim o Haça Qayamıza çatmamış, burada Cənab-ı Əli bizim yerin insanların inancına görə burada namaz qılıb, onun düldülün atının, Cənab-ı Əlinin atının adı düldülüydü. Düldül, yəni qoşa qanatlı at, qanatlı at anlamına da gəlir ərəbcə. Burada düldülün ayaq izləri var, Cənab-ı Əlinin əlinin izləri var, ayağının ləpirinin izləri var. Sanki qaya yoğrulub, heykəltaraş tərəfindən ilahi qüdrəti qarşısında hər şey acizdir, möhtərəm tamaşaçılar. İndi siz görəcəksiniz onları. İndi burada da rəhmətlik bu. Seyid Miri baba, əslən ki, o Seyid şəcərəsinə aid idi və əslən qoylar bizim Toğuzun qoylar qəsəbəsindən, kəndindən idi və bu ziyarətgahın abadlaşdırılması, bu ziyarətgahın qurulması da
Seyyid Miri Baba'nın adıyla bağlıdır. O kişi bak burada o imanlı zat Cenab-ı Ali'nin adıyla bağlı olan bu yerleri, bu qayanı necə deyim ki, abadlaşdırdı. Mən istəmirəm içəri girəm. Ancaq çəkiliş üçün bəlkə də bu caiz olar, icazə olar. Uzaqdan uzağa mən göstərmək istəyirəm. Hə, göstərmək istəyirəm, bəli. Gəl gedək, görən olar mı içəri getməli? Bəli, hə. Gəl, gəl görək. Hə. Gəl, elə gəlsin burda. Hə, elə gedəndən sonra, təbii ki, bunu qəbul olmaz. Budur, Cənab Əlinin ayağının izləri, bizim yerin insanların inancına görə bax. Cənab Əli burada namaz qılıb, əlinin izləri, əl izləri, bax, əl izləri. Bəli, ondan sonra atının, nalın izləri, bax, bu da yenə nalın izləri. Bəli, əlin, bax, sanki, hörmətli tamaşaçılar, qaya yoğrulub, vulkanik bir gürmə kimi. Bax, hamısı, bax. Buradakı əlinin mayası, burada Cənab Əli dizinin yerləridir və əlinin yerləri burada namaz qılıb, Cənab Əli namaz qılıb. Bəli, bizim bu torpaq, hörmətli tamaşaçılar, elə Sidqürəkdən biz də tapınırıq, əlhəmdülillah müsəlmanıq və bizim yerin insanların inancına görə, bax bu sayalı yer, bu mayalı yer, bu torpaq o Sidqürəklə buraya pənah gətirənlərin həməşə köməyində olub, pak arzulara insanları qovuşdurub, çatdırıb. Pak arzulara qovuşdurub. İnsanlar yalayıblar, öpüblər. Üzür çıxmasın, mən mistikə çullaşmış adam deyiləm. Sadəcə inançlı bəndələrdən biriyəm. Mən bilirəm ki, yer kürəsində sayalı torpaqlar, sayalı yerlər çoxdur. Belə bir sayalı yerdir, torpağın biri də bax bizim bu müqəddəs Haça qayamızdır və Haça qaya həndəvərindəki. Bax bu qaya deyək də vulkanik püskürmə. Bax, budur bilinir, bax, əl izləri. Bax, bu da əl izlərinin birinindir, bir əcənə kamil olsun deyin, nisbətən rəhliyiblər. Hamısı apaydıncana görünür. Dünya boşuna deyil, hörmətli tamaşaçılar. Və bu torpaqlarda, bu nöqtələrdə, bu sayalı nöqtələrdə insan oğluna saya salmağında onun arzularını çin etdirilməkdədir. Biz də arzulayaq ki, bax bu sayalı torpağımız, bu müqəddəs məkanlarımız, məqamlarımız, ali məqamlardan biridir, möhtərəm tamaşaçılar, hörmətli tamaşaçılar. Bu ali məqamlarımız ailəmiz üçün, övladlarımız üçün, millətimiz üçün, dövlətimiz üçün, bütövlükdə dünyamız üçün, qoy xeyri, uğur olsun, qoy dünyamız dursun, qoy xalqımız dursun və bu xalqımız İnşallah çox böyük gələcək gözləyir, çox böyük arzulara insanlarımızı gələcək qovuşdurar. Bu gələcək qoy bizimlə olsun, bir daha bu babalarımın izi ilə gəlib, ulularımın, əcdadlarımın izi ilə gəlib. Mən də bu müqəddəs məkanı belə Sidqürəkdən ziyarət edib, mən də öpmək istəyirəm, mən də dualarımı, sənalarımı, alqışlarımı çatdırmaq istəyirəm ki, qoy vətənimiz üçün, övlətlərimiz üçün, balalarımız üçün, ailələrimiz üçün qoy xeyri, uğurlu olandan eləsin böyük yaradan. Amin. Ya Allah. Ali məqamlarda edilən alqışlar həməşə inşallah yerinə yetər. Bu qeyri-adi burada halə var, hörmətli tamaşaçılar. İndi hələ biz o Cənab-ı Əlinin namaz qıldığı bizim insanların inancına görə yerdə idik, məqamdaydıq. İndi biz Haça qayamıza, o zirvələr zirvəsi, müqəddəs Haça qayamıza yön alırıq. İnşallah bax bu duman, çən, çiskin çəkilər, yol verər ziyarətçisinə,
ziyaretçisine yol verir inşallah biz de ziyaret ediyoruz. Ya Allah gidek. Hörmətli tamaşaçılar, mənim səmimiliyimə inanın. Mən siz görəkdən alqış elədim, dua elədim ki, ilahi, ay böyük yaradan, o yollarını aç, ziyarət eləyək. Biz yağışı qoyduq gəldik toğuzumuzda, qoylarda, aşağıda, Lapxınma dərəsində, Köş dərəsində, Sarıtalada, Dondarda. Burada isə, bax, biz gələndə qədəmimizi o yaldan bəri aşanda, duman, çəm, burada göz gözü görmürdü. Və siz də şahid oldunuz ki, duman tərsinə gəldi və mən onu özümə aid eləmirəm, mən bu qanıma aid eləyirəm, südümə aid eləyirəm, o atalarımın, babalarımın mən ruhuna alqışçıyam ki, heç vaxt mən naümüt qoymayıb, nəyə əlimi sid qürəkdən açmışam, həməşə onu yerinə yetirib. Mən nə seyid döyüləm, nə nözəm billah övliyə döyüləm, sadəcə mən o pak inançlı kişilərin, nəvəsi, kişinin nəvəsi, kişinin oğlu olduğuma görə mən həməşə də sınamışam ki, və yol yoldaşlarıma da dedim ki, vallah, billah, biz o haça qayamızı da əmin arxeyin doyunca ürəyimiz istədiyi səviyyədə şəkildə ziyarət eləyib, dualarımızı çatdırıb və haça qayamızın gizlinlərini indiyə qədər adi insanlara məlum olmayan müəyyən məqamlar var. Ayandı mən onu inşallah insanlara çatdırasıyam. Bax, hörmətli tamaşaçılar, bu Haça Qayanın bu sol tərəfində, bu mən tərəfdə, bu sol tərəfdə, bax, burada pilləkənlərdən gələndə namaz qılan, müsəlləyə duran bir mömin bir insanın siluetini siz görəcəksiniz. İndi yenə də duman, çəm bir balacana, necə deyim, bizi sınağa çəkir. Gedək yavaş-yavaş ziyarət eləyək və ziyarət eləyə də mən çalışaram ki, bizim bu Haça Qayanın əhvalatını danışam. O isə odur, Xınna dərəsinin, Zəyən çayının qırağında olan bizim Şamlıq, Bala Şamlıq, Böyük Şamlıq, Canqutaran, Özgən, o İsaxan, aşağıda İsaxan, o kətlər görünür. Ya Allah gedək, ziyarətimizi davam eləyək. Həməşə mən operatorum dalı-dalı gedib. Bu dəfə mən çalışaram dalı-dalı gedim. İnşallah o ziyarətimiz də bizə kömək olar. Bu Haça Qayanın buraq su deyək də, bu baxış bucağını mən qeyradi, özü həvəskər bizim Seyid Arif deyirik. Əslində onun seyid şəcərəsinə yalnız südü daxildir, südünün də bir hissəsi daxildir. Bəli, anası bu bizim insanların tapındığı Aldədənin mücaviri olmuş, Aldədənin mücaviri olmuş o Meytağanın nəvəsi, Arifin mən telefonunda görmüşəm. Burada onun o qayanın başında, inşallah o yaxın yerdən yəqin ki görünər, müsəlləyə duran, namaz qılan bir mömin bəndənin şəkilini görmüşəm. İnşallah onu gedib o Haça Qayanın yaxınından yəqin ki görə bilərik. Bəli, bu Haça Qayanın yaranmasından bağlı əfsanə belədir ki, xalqın yaddaşında, təbii ki, bu xalq yaradıcılığı belədir, hörmətli tamaşaçılar. Hərə öz bildiyini, hərə öz dünya görüşünə uyğun, öz həyat baxışına uyğun, hərə öz, necə deyim, əlavələrini eləyir. O rəvayətin biri belədir ki, bu yerlərdə, bax, bu torpağın indiyə qədər yenilmək nə olduğunu bilməyən bir pəhlvanı var idi, bahadırı var idi. Onun adı Salsal pəhlvanı idi. Ətraf qövmlər, ətraf torpağın insanları, belə hamısı İslamı qəbul eləmişdi. Bu Salsal pəhlvan, bax, bu dağların başında, bu vüqarlı azman, bu torpaqdan, belə bir sayalı torpaqdan güc alaraq bu İslamı qəbul eləmirdi və gələn İslam, indiki dildən desək, İslam emissarlarını, İslam, necə deyirlər, ordusunu da, o ön dəstələrini də məğlub eləyirdi. Xəbər rəvayətə görə Cənab Əliyə çatır və Cənab Əli bu yerdə Salsal pəhlivanla qarşılaşır. Salsal pəhlivan da antey kimi torpaqdan güc alırdı. Bu torpaqdan əmələ gəlmişdi və nə qədər 3 gün, 3 gecə Cənab Əli ilə güya rəvayətə görə
güçlü tuturlar bu dağların bu boynunda, bu geniş yerlerde, utaplarda. Ne kadar eləyir Cənab-ı Əli, ne kadar eləyir güc eləyə bilmir. Deyir, köhnə adamlar deyirdiler ki, pəhlivanlar deyir, helləşdilər. Dizlərinlə deyir, elə bir kötanla deyir, yerdə şırım açdılar. Şırım açdılar, bəli. Cənab-ı Əli Zülfüqarı ne kadar Zülfüqarı çektisə, ne kadar indirir, heç birine kar eləyəmir, axırı qılınca əl attı. Zülfüqar da, dağı paralayan Zülfüqar sasala kar eləmir. Cənab-ı Əli qeyzləndi, qayya belə Zülfüqarı belə çekti. Çəkəndə qaya budur gördüyünüz hörmətdə məşəhər. Qaya paralandı, para oldu, yenə sasala təsir eləmir. Sasalın qadını imanlı bir xanım idi. Cənab-ı Əliyə, İslam'a meyli var idi. Xavar yolluyur bir yoldan. Cənab-ı Əliyə xavar çatdırır ki, onun torp qolçağı, bəzi yerdə qolçaq hörmət tamaşaçılar, o vaxt qollara geyinlərdi, o pəhlivanlar, bax belə dizlikli filanını, nədir, dirsəkli zadı mühafizə ilə qılınç sükanı kəsməsin. Bəzi rəvayətə görə də köynəyi sehirliydi. Cənab-ı Əlinin qadını dedi ki, o köynəyi yırtsın, qolçağı çıxartsın, yaxud da əlini açıb qolçağı çıxarsın, onu da tilsim sınar. Bəli, Cənab-ı Əli deyilən kimi eləyir, sasal pəhlivanın köynəyini yırtır. İndi gedək görək, inşallah ziyarətdə köməyimiz olar, yıxılmarıq. Bəli, köynəyi yırtır və pəhlivan məğlub olur. Məğlub olur və salsal bu torpaqdan əmələ gəldiyinə görə və Cənab-ı Əlidən də təvəqqi eləyir. Cəngavəri qanunlarda belədir də, hörmətli tamaşaçılar. Deyir ki, mənim başımı sən kəs. Bəlkə də Cənab-ı Əli, məsələ, o pəhlivanı heç qətlə yetirməzdi. Deyir, mənim başımı sən kəs. Daha bu rica eləyir. Onsuz da sındırılıb bu pəhlivan məğlub olub. Onsuz da yaşayası döyül. Elə qəhrindən çatlayıb dünyasını dəyişəsidir. Cənab-ı Əli aparır. Məsələ, söz misalı deyirəm. İndi bu yalın başına mı belə salsalın ayağı yerimir. Deyir, bax, burada mənim torpağım qutardı. Burada mənim sərhədim qutardı. Bax, mənim atamın qabiri də buradadır. Mənim başımı burada kəs. Cənab-ı Əli də rəvayətə görə indi onun başını kəsir, kəsmir. Bəli, bu sayalı yerimiz, bu sayalı torpağımız çox qeyradi bir möcüzə, həm təbiət möcüzəsidir, həm də Tanrının möcüzəsidir. Gedək, hörmətli tamaşaçılarımızı daha yaxından tanış eləməyə çalışaq. Bəli. Müqəddəs ziyarətgahımıza yaxınlaşmaqda hürmətli tamaşaçılar. 100 illərdir, mən açıq demək lazımdır, indi bu materialist dünya görüşdən də yanaşası olsaq, dünyəvi bu yanaşası olsaq, bu İslamdan da öncədir, indi bunu o analizdə eləsək, öyrənsək də və burada şamanizmin də, burada bax o dinlərdən öncə o qayaya tapınmaq, ondan sonra bu ağaca tapınmaq, onun da izləri burada yaşamaqdadır və bu torpaqda, bu yerdə, bu sayalı yerdə insanlara zaman-zaman saya salmağındadır. Və burada, bu bulaqdır mı, yoxsa nədir, bax bu? Hə. Bəli, hə, bəli. Bəli, hörmətli tamaşaçılar, qayanın təbii bundan sonra dərinlikləri var, az qala bir
100 metr, göz hesabı deyirəm 100 metr. Burada da, burada da, bəlkə də hələ çox, burada da elə bu qayanın haləsi deyim də, aurası, aurası bildirir və qayanın bəzən, bəzi illərdə arasından damcı-damcı su gəlir. Bəzən onda deyirlər ki, o Salsal pəhləvanın gözyaşları, gözyaşları bayaq o qanlı, hə, qanlı, odur bax, o bulağın, bax, bax, biri buradadır, aşağıdadır, o pilləkənlər qutaran yerdə operatörsə götürə bilirsən, bax, bax, oradadır, hə, o damcı, damcı axan yer. Bəli, elmi nöqtəyi nəzərdən götürəndə isə, elm artıq tapınıb ki, hörmətli tamaşaçılar, bu mağaralarda, yüksək dağ zirvələrində o aerobik hissəciklər var. Bu hissəciklər insan orqanizminə elə təsir eləyir, xüsusən o beyin neyronlarına elə təsir eləyir. Beyin elə sürətlə işləyir ki, insanın dəruni, ruhani aləmi elə işləyir ki, heç olmayan kimi. Ona görə mən möhtərəm tamaşaçıların yadına salmaq istəyirəm ki, məsələ elə Məhəmməd Peyğəmbər bizim o Musa Peyğəmbər, Məhəmməd Peyğəmbər sonuncu haq peyğəmbərlərimizə o vəhilər ondan sonra Quranın nazil olmağı, müqəddəs kitabların nazil olmağı o mağaralarda baş verirdi. Hira mağarası məşhur məsələ dünyanın möcüzələrindən biri. Ondan sonra bizim Naxçıvandakı Əshab-ı Kəf, bizim heç onlardan nəinki geri qalan öz haləsinlə, öz möcüzəsinlə, öz qeyri-adiliyində dünyanı heyrətləndirən bax bu Haça qayamız, Haça qayamız. Bax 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 bax. Hə, ona bax hörmətli operator, bax bax. Qayanın içində bax Ağca qayın ağacı bitir. O ağacdır. O bitki deyil. Ağacdır. O gələcəkdə gəl bir cüt ağacdır. Bax bir cüt ağac. Hə, inşallah inşallah o ağaca çevrilər. Allahın qüdrəti qarşısında hər şey acizdir və hörmətli tamaşaçılar. Bax burada mənim diqqətimi çəkən və mənim yol bələdçimiz Mühiddin qardaşım dediyinə görə qayalarda heç vaxt qaranquş olmaz. Bizim insanların inancına görə qaranquş müqəddəs, müqəddəs quşdur və bizim inançlı adamların da deməyinə görə o ismi əzəm duası oxuyur. Onun o civiltisi, o bizim bu qayada da, qayalarda da qaranquş, qaranquş yuvaları, qaranquşlar özünə məskən salıb. Bilmirəm, o qatın varmaya operator qardaş, getmək istəyirsən mi, görmək istəyirsən mi, biraz da hə, Haça qayamızın, bu qayamızın haləsi elədir ki, insan burada yalnız içi məhəbbətlə, içi işıqdan dolur və adam ayrı şey, ayrı şey fikirləşməyi dünyasında dünyasında ağlına gətirmir. Qoy bu sayalı torpaqlarımız. Bir daha təkrarlayıram. Övladlarımız üçün, ailəmiz üçün, millətimiz üçün, xalqımız üçün, dövlətimiz üçün, bəşəriyyət üçün, yekununda dünya üçün, dünya üçün xeyirli olsun, uğurlu olsun. Materialist dünya görüş nöqtəyi nəzərindən yanaşası olsaq, bax bu Haça qayamızda, bu sayalı yerimizdə, sayalı yerimizdə yerin kosmosdan, kosmosa çıxış nöqtələrindən biridir. Yer nüvvəsinin enerjisinin kosmosa ötürülməsi və kosmosdan enerjinin yerə qovuşdurulmasına xidmət eləyən bir necə deyim ki, nöqtələrdən biridir. Qoy belə nöqtələr, yenə deyirəm, hər birimizə, millətimizə yar olsun. Amin. Buranın haləsi, buranın aurası elədir ki, hörmətli tamaşaçılar, bunu sözdən ifadə eləmək mümkün deyil. Gərək bunu yaşayasan. Yaşayasan, müqəddəs yerlər belədir, ali məqamlar belədir. Bunları gərək yaşayasan, duyasan ki və içindən keçirəsən ki, onu anlaya biləsən, duya biləsən. Duyanlara da, anlayanlara da, İnançlı insanlara da, o kişilərə də alqışlar olsun. Hey Allah. Onların başında qaranquş, qaranquş yuvaları. Bax, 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 bu tarafı qaranquş yuvaları. Bu da bax, başımızın üstündə bu qayanın halətində pərvaz eləyən, pərvazlanan, dolanan
Karan kuşlar bak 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 bak. Dağ başında hiç bak. He, qəbəli. Karan kuş dağlarda olmur, dağ başında, zirvelerde olmur. Zirvelerde kartal olar da. Kartal olar. Kartal olar. İnşallah o böyük yaradan, uca tanrı, böyük Allahımız dualarımızı eşitdi. Açdı. Bir anlık ziyaretimizi elədik. Yine de duman, çen, çiskil gelmektedir. Elə bil bir adada olan sayaq. Adada olan sayaq beləcə bizim etrafımızda, bu Haça Qayamızın etrafında kalmaqdadır. Başka yerler yine göz gözü görmür, duman, çen, çiskin. İnşallah yaxşı olar, xeyrisindən, uğurusundan olar inşallah. Bəli. Namaz kılmak için düzeldiğiniz bir canamazdır. Burada da namaz kılınlar size indi kısmet olmuyor. Helalik kılabilir. Bir buraya da burada Türkler bereketli. Bəli. Edilir dualar. Bu yerine yetişir. Müstəcəm olsun. Cəmil, Kür, bütün saf niyyətlər inşallah yerine yetişir. Gəlin, hadi, gəlin. Ben, hürmetli arkadaşlar, sen çok ince bir gözlü adamsan, burada taş ve çiçek kayaların arasından çiçek çıkıp görülür. Bu da Allah'ın mucizelerinden biri getirebilir. Bəli, biz de bu Haça Qayanın o növbəti, belə deyim, bir qayanın yarığından o əsas, o qurbangaha, o ibadət edilən yerə və Seyid Miri kişinin, Peyğəmbər şəcərəsinə də aid olan Seyid Miri kişinin düzəltdiyi o qurbangaha qalmaq niyyətində inşallah. Buranın, inandırım sizi, hürmetli tamaşaçılar, dönüş deyirəm. Elə haləsi var ki, və burada o, elim ki onu tapıb, o dəqiq cihazlarla, o həssas cihazlarla ki ölçüblər, o aerobik hissəciklər də, aerodinamik hissəciklər, bunlar insan orqanizminə, xüsusən o şuura, beynə, ürəyə elə təsir edir ki, istər istəməz nə qədər də ürəyə, hisli, pastı, çirkaba bulaşmış İraq bu müqəddəs ziyarətgahdan o şeytanın azdırdığı bəndə də bir anlıqsa da özünə gəlir. Bir anlıqsa da həqiqətə tapınır. Ləzzət məlum. Bəli, həqiqətə tapınır. Görürsən, bax, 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 dumana, çənə bax, fayra belədir. Sən də inançlı oğlan səbəmə işitmişəm mərhum. Atanız o Səməd kişi də sizin yalanışınız da əhdlə bağlıdır, bu Haça Qaya ilə də bağlıdır. Sizə də bir daha deyirəm, bütün övladlara da, mənim oğlum Qəşəmə də, bütün övladlara da, cəmi vətən övladlarına bu Haça Qayamız, bu müqəddəs ziyarətgahlarımız, bu sayalı torpaqlarımız həmişə yar olsun, kömək olsun. Bu Haça Qayanın yerləşdiyi bu ərazi tozumuzun ən ucqar nöqtələrindən biridir. Vaxtilə tarixi o Şəmşəddil Sultanlığının tərkibində olmuş o indiki Gədəbəy ərazisi ilə vaxtilə tarixi bir vahid torpaq idi də, vahid ərazi idi. Şəmşəddil Sultanlarının torpaqları idi.
Sonra da indi 1930-cu ildə konkret rayon təşkil olundu. Bəli, indi qardaş, bizim bu Gədəbək ərazisinin torpaqlarıdır, əraziləridir və bu qovuşluqda yerləşir. Alqış bu qovuşluğa. Bəli, ay operatörümüz. Kəmçavat mı deyirdi, rəhmətlik ki, deyirdi ki, Qaşqa çayın qırağında dəyə quran qocalar mı? İndi bu dağların çiçəyindən, gülündən, dərən, qoxlayan, onunla necə deyimi, qidalanan, bununla otlayan heyvanın ağartısıyla yiyən adam qocalar mı? Bax, bu atlar da bizim hörmətli tamaşaçılar. Dədə baba bizim bu Azərbaycan atları, Qafqaz atları, yerli cins atlarımız. Bunu çox adam bilmir, hörmətli tamaşaçılar, müəyyən sahə ədəbiyyatlarında var. Don atlarının, kabardin atlarının qanının yaxşılaşdırılmasında, o cins tərkibinin yaxşılaşdırılmasında bizim bu Azərbaycan atları, Qafqaz atları müstəsna rol oynayıbdır. Bax, bu tərəf bu çiçəkdən, bu dağın, özü də bu şəfalı, səfalı yurdun, bu çiçəyindən otlayan bu kəhərə də yerişinə yəqin ki, yeriş çatmaz və bu atları da yetişdirən babalar, o ruhlu babalar, ruhlu insanlar, yaxşı kişilər olub burada. Bizim bu Sarıtalada da, indi Sarıtala deyirik də, Sarıtala inzibat ərazi dairəsində, aşağı o indiki qərflidə deyirik, Şamlıqda çox ləyəqətli, yaxşı, irəli, yaxşı ruhlu kişilər olub. Və təsadüfü də deyil ki, bugün bizim qərflidə, maşallah, uzun ömürlü bir... yıxılarsan, uzun ömürlü yıxılarsan, ay operatör. İnşallah qoymaz o böyük yaradan. Görürsən, bayaq elə ofuldadım, ancaq yenə gəldim. Həmən o qərflimizdə bugün böyük vətən müharibəsi iştirakçıları deyək də, veteranları. 7 nəfərdir, maşallah 7-si də sağlam durur. 95 yaşdır, 97 yaşdır, 102 yaşdır. Bəli, ay operatör, bax bu, Allah Taalanın toxuduğu bu xalı qarşısında insan heyrətini gizlədə bilmir. Və riqqətə gəlirsən ki, ilahi sənin qüdrətinə şükür, sənin qüdrətinə şükür, sənə şükür, bəli, malinadır, bəli. Bu dağların başında ay operatör, fahir operatör, bax bu, biz o meşə moruğu dediyimiz, indi bəzən elmə dəbiyyətdə malina da deyirlər, o qırmızı moruq, meşə moruğu dediyimiz, bax budur, hələ körpə vaxtıdır və giştikanın da, laf o qara giştikandır, laf belə tas-tas eləyən giştikandır. Bəli, adam özünü saxlaya bilmir, min bir dərdin dərmanıdır bu çiçəklərimiz. İstəyir ki, elə dərsin, toparlasın, gözünə, könlünə hop dursun. Hörmətli tamaşaçılar, bizim bu insanlarımız, babalarımız, çox zövqlü nənələrimiz bu milləti formalaşdıran, buna bax, bax, gözəlliyə bax, ay, hörmətli operatör, çox zövqlü insanlar olub, çox duyğulu insanlar olub. Həm məşə baharın arxasınca qoşub, baharın arxasınca gedib və o həm yarının burnu dəlinəndən, Martın burnu üzrüsüyləm, dəlinəndən obasından çıxıb, qışlağın, yazın səfasını sürüb. Ondan sonra Aran bölgəsində, öz obasında yazın səfasını sürübdür. Ondan sonra dağlara gəlib, dağlardan alısına gəlib və cəmi 3 ay olmayan, 3 ay yarım müddət ərzində o, necə deyim, qış dövründə də yazın yenə səfasını, yazın iyisini almaq üçün o xallarını yaradır. Və gülçiçəyini toplayıb ki, o dəmləmələrdən, o min bir dərdin dərmanı olan o çiçəklərə bax, o qayanın üstündəki, sən Allah onu bir ay operatör Fahir Aricana bir dəst bənövşəni xatırladan, bax o qaya otuna bax,
Təəssüf mən çox onu bilmirəm. Bax, onların onun özü də, o qaya otu da, qaya çiçəkləri də yox. O da min bir dərdin dərmanıdır. Bax, xalq etnografiyası da belədir. Bunların hamısını bir dəfə verilişlərimizdə demişdim mən. Müxtəlif qədim reseptlərdə, İbn Sinanı reseptlərində 7500-dən artıq bitki adına rast gəlinir. Büyün elm onun cəmi 300-ünə qədərini istifadə edə bilir. Hamısını da biz babalarımızın, nənələrimizin, o loğmanlarımızın, o türkə çarələrimizin o yaratdıqları, bax qönçə, nə bilim hası, hası çiçəyin, hası dərdin dərmanı, çiçəyin hələ qönçə vaxtıdır. Qönçə vaxtıdır və çəmənin, necə deyimik, adam hafi gəlir ki, burada ayağını bassın bu çiçəyə, bu çəmənə. Görürsən, böyük yaradan dualarımızı eşitdi, dua sənalarımız qəbul oldu, yol verdi, Haça qayamızı ziyarət elədik onun özəllikləri haqqında, öz imkanımız daxilində. Təbii ki, mənim bir cür çıxmasın elə mən, necə deyimək, belə böyük alimlər qarşısında, böyük ruhlu insanlar qarşısında mən kiməm? Sadəcə bunu möhtərəm tamaşaçılarımıza imkanımız daxilində çatdırmağa çalışdıq. Bax, bura müqəddəs ziyarətgahımızın qurbangah mislidir, qurbangah hissəsidir. Qurban kəsilən yerlərdir. Allah cəmi qurbanları, tutulan niyyətləri, saf niyyətləri qəbul eləsin. Bir hor dincimizə alaq və yenə də o yurdumuzun özəllikləri haqqında danışmağa çalışaq. Bu da qurbanlar kəsir. Gəldiyimiz çox qısa bir vaxtdır. Burada Azərbaycanın hər bölgəsindən, xüsusən bu Şiyə qoluna mənsub insanlarımız, bu ətraf bölgənin insanları həmişə gəlirlər. Hava şəraitinin imkan verdiyi bütün fəsillərdə gəlirlər, hörmətli tamaşaçılar. İndi bizim gəldiyimiz yol çox ağırlı, acılı yol oldu. Təbii ki, ağır acı qəbuldur hamımız üçün. Gədəbəy tərəfdən gələndə isə çox rahat yol çəkilib. Bu da xeyirxahlılar. Xeyirxahlıq həmişə babalardan qalıb. Xeyirxah insanlardan, bəli. Mən eşitmişəm o Hacı Rasim, Hacı Əli, o front kişinin qardaşı. Məsələ də hərə öz qülbündən çıxan. Hamı birinci Seyid Miri Babayallah rəhmət eləsin. Və buradakı o, o kişiyə Cəddi Cərabəli, hamının köməyi olsun. O kişinin ilk dəfə o Sovet o repressiya maşını, o gilyatını işə düşən vaxtı o Seyid Miri ağa heç nədə çəkinmədi. Laf elə nəsilini də, ailəsini də, özünü də, necə deyimi, qurban bilirdi ki, orada talih nə gözləyir, ancaq qorxmadı. Buraları abadlaşdırdı, burada ziyarətgah qurdu. Bu ziyarətgah da təkcə bizə yox. Bütün Qərbi Azərbaycana, bütün ətraf bölgələrə, bunu sərhəd qoymaq düzgün deyil. Dünyanın ayrı-ayrı yerlərindən gəlirlər. Cəmi Türk dünyasından gəlirlər. Müsəlman aləmindən yolu düşən və buranın o sınaqlı bu ocağı, bu qədəmgahı, bu məqamı görən insanlar həmişə buraya sidq ürəkdən, bu dua səmə ilə gəlirlər. Allah bütün duaları, bütün edilən o saf niyyətləri qəbul eləsin. Millətimiz üçün, təkrar edirəm bunu dönə, vətənimiz üçün, ailəmiz üçün, övlətlərimiz üçün qoy xeyri, uğurlu eləsin və o qılandan edilən dualar, qılınan namazlar qoy müstəcəb olsun millətimiz üçün, vətənimiz üçün, elimiz üçün, torpağımız üçün qoy yerinə yetsin, xeyri, uğurlu olsun. Amin. Bəli, hörmətli tamaşaçılar, bu müqəddəs məkanda gəldik, o ali məqama gəldik. Allah rəhmət eləsin.
Peygamber şəcərəsinə malik Miri Ağıya, Miri Kişiyə o abadlaşdırıb və onun da bir nəsil şəcərəsinə daxil olan Nureddin Nuru, xalq elə Nuru deyir. Nuru burada bu ziyarətgahda mücavirlik eləyir. Allah Teala imkan yarattı, gəldi ziyarət elədik. İndi də bu alim məqamda, alim məqamda bir daha dualarımızı, sənalarımızı, bir daha millətimiz üçün, xalqımız üçün, övladlarımız üçün, ailəmiz üçün, soydaşlarımız üçün, bütövlükdə dünyamız üçün eləyək ki, qoy dünya yerində dursun, qoy millətimizi daha da firavanlığa qovuşsun. Ailəmiz, məkirli qüvvələr hürmətli tamaşaçılar, bu heç kimə sirr deyil də, məkirli qüvvələr Azərbaycanın ailə modelinə qəsd eləmək istəyirlər. Qlobalaşma bəhanəsi altında müxtəlif təsirlərə məruz qoymağa çalışırlar. İnşallah onların bu məkirli niyyətləri inşallah puç olar. Heç vaxt arzuları gözündə qalar. Bizim babalar deyirdi, həm də murazları gözündə qalar. Belə ziyarətgahlar, belə ali məqamlardır. Bu millətimizə kömək eləyən, onları arzularına qovuşduran. Qoy arzulara qovuşsun, pak niyyətlərə qovuşsun. Kimin əlində bir niyyət tutduğu, gördüyü bu o uzaq yolları qət eləyərək. İndi biz Azərbaycanın ayrı-ayrı yerlərindən elə burada mücavir qardaşımız da deyirdi ki, Bakımızdan, Azərbaycanın ayrı-ayrı yerlərindən, bütövlükdə dünyanın, onsuz da soydaşlarımız bugün açıq qapılardır, dünyanın ayrı-ayrı yerlərinə, nətər deyim, səbələniflər, məskunlaşıblar, miqrasiya prosesləri ilə gedib ki, hamı hər yerdə, necə deyimik, belə deyək, binə olub, bərqərar olub, hər yerdən gəlirlər və dəfələrlə gəlirlər. Ona görə ki, o arzular çin olur, yerinə yetir və insanlar bir də gəlirlər ki, bir şükran duası eləsinlər. Bu duaları müstəcəb olduğuna görə, həmən bu ziyarətgahımıza, bu ali məqamımıza, haça qayamıza, bu yer kürəsinin, yerin, yer şarının o öyrənilməmiş, hələ sirri açılmamış, bu qeyri-adi bu nöqtəsinə, bu insanlara ki, saya salmağındadır, sağalmaz xəstələrə şəfa verməyindədir. Bir də şükranlıqla gəlib burada qurbanlar kəsilir, nəzir niyazlar verilir və hər biri də özündən sonra neçə-neçə təbliğatçıya çevrilib ki, bax belə şəfa insanların o pak arzularına, saf niyyətlərinə gətirib qovuşdura bilir. İndi biz də arzu eləyək ki, yenə deyirəm ki, millətimiz üçün, xalqımız üçün, övladlarımız üçün xeyri uğurlu olsun. Adətən bax burada bu ali məqamda, bu məqbərə ətrafında 3 dəfə dövrə vurularaq dualar olunur, dualar edilir. Zikr olunur, bacaran elə dualar oxuyur, əllərini qaldırır, dərgaha uzadır. Bəli, təəssüf indi biz də o biri quruluşundan qalmalıyıq. Bizim də qafalarımızı elə körradılar ki, biz də nə həmd surədən qeyri bir kəlmə-i şəhadətdən başqa bir şey bilmirik. O dualarımız ancaq pak hisslərlə arzularımızı dilə gətiririk və dəfələrlə bizim bu çəkiliş qrupumuz da şahid oldu ki, saf niyyətlə elədiyimiz dualar inşallah qəbul olur və dua qapısı da həmişə açıqdır. Bu xeyirli uğurlu olsun və hörmətli tamaşaçılar, hər biriniz üçün də bax bu haça qayamız, bu ali məqamımız, o Seyid Miri kişinin, Miri ağanın bu qurduğu bu ziyarətgah hər birimizə yar olsun, kömək olsun. Amin. Qəbul olsun, qəbul olsun. Amin. Allah qəbul eləsin. Bu ziyarətgahı quran kişiyə də Allah qəni-qəni rəhmət eləsin. Bu insanların tapınaq yeridir də, hörmətli tamaşaçılar. Bir cür mistika ilə mistika olmasın. İnsanlara bəzən indi bizdə
psixoloji yardım deyək de, insanlara psixoloji yardım yoxdur. Dünya çapında var. Azərbaycanda isə bu demək olar belə çox zəif inkişaf edir. Bu da bir insanı ruhən rahatlayır, mənən təskinlik tapır, rahatlıq tapır və zaman zaman bütün dinlərdən də öncə bu bura olub, bu nöqtələr olub, bu sayalı torpaq olub və Cənab Əlinin qədəmindən, Cənab Əlinin adından bağlıdır və sonuncu Peyğəmbərimiz, haqq Peyğəmbərimizdən bağlıdır, İslamla bağlıdır. İslam da axırıncı dindir və insanlara, belə deyim, xoşbaxtlığa qovuşduran, könül rahatlığına qovuşduran, necə deyim, cənnətə qovuşduran humanizm qanunları, o bəşəri qanunlar, konstitusiyaların əsası bizim müqəddəs kitabda var. Qoy bu müqəddəs bu məkanlarımız, bir daha da deyirəm, xalqımıza, millətimizə, övladlarımıza yar olsun, bütün arzulara qovuşdursun. Hər birimizi bütün niyyətlər, saf niyyətlər, arzular, kamlar yerinə yetsin. Amin. Amin ya Rabbi. Sağ olun. Yurdumuzun bu axar baxarı Gülşəsirə bu günkü səfərimiz başa çatdı. Siz sağ, mən salamat, Allah amanında. Sizləri Allaha tapşırıram, sizləri Allaha ismarlayıram. Gələn görüşlərə dəyək.